Dostlar, bugün Quba'nın dağlı kentlerinden biri olan Girdağ kəndindəyik. Belə. Bugünkü hikingimiz deməli yuxarı Xanəgahdan başladıq. Girdağ kəndi və oradan da Girdağ şəlaləsinə. Belə 35-40 ev var. Belə möhtəşəm bir kənddir dağların qoynunda. Belə. Öndə möhtəşəm belə bir burada mənzərə açılır. Evlər bir yerdə deyil, seyrəkdir, səfələnib. O istiqamətdən, buradan dağdan da maşın yolu var. Ancaq Niva gəlir. Bu qədər.